müdafiəsi İctimai Birliyinin Sentyabrın 21-də Kimsəsiz Uşaqların Sosial Müdafiəsi İctimai Birliyi Mingəçevir şəhərində seminar təşkil edib. Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həyata keçirilən uşaqların zərərli dini cərəyanlardan qorunması üçün regionlarda seminarların təşkili adlı seminarda Adət-ənənələrimizə yad olan dini təriqətlərin təsiri altına düşən vətəndaşların sayının artması, onlar tərəfindən qanunsuz dini təbliğatın aparılması, gənclərin zərərli dini cərəyanlara cəlb edilməsindən, ölkədə din azadlığı altında uşaqların məqsədli şəkildə ayrı-ayrı təriqətlərə cəlb edilməsindən danışılıb. Təşkilat sədri Lamiyə İsazadə bildirib ki, qloballaşma şəraitində milli mənəvi dəyərlərimizin ciddi aşınmalara məruz qalması həqiqətən də narahatlıq doğurur. Milli mənəvi dəyərlərimizi qorumaq üçün ilk növbədə Azərbaycan gəncliyinin mənəvi ruhunu yüksəltmək və İslamı düzgün təbliğ etmək lazımdır. Burada əsasən din xadimlərinin üzərinə böyük vəzifələr düşür. Onların üzərinə düşən vəzifələrdən biri İslamın düzgün şəkildə təbliği, gənclərin öz milli və mənəvi dəyərlərini qorumağa səsləməkdir. Təşkilat sədri onu da qeyd edib ki, bugün gənclərin qayğısına qalmaq, onları düzgün istiqamətləndirmək, vətənpərvərlik, azərbaycançılıq, dövlətçilik, dünyəvilik prinsipləri əsasında Azərbaycan xalqının tarixinə, mədəni irsinə, adət-ənənələrinə, dövlət dilinə və rəmzlərinə, milli mənəvi və ümumbəşəri dəyərlərə hörmət ruhunda tərbiyə etmək, sağlam mənəviyyatlı vətəndaş kimi yetişdirmək hamımızın borcudur. Seminarda dini qurumlar üzrə Dövlət Komitəsinin Mingəçevir şöbəsinin rəhbəri Əli İsa Fərəcov, Kəlbəcər rayon 35 nömrəli tam orta məktəbin direktoru Elşən Əzim, Mingəçevir ruhi əsəb dispanserinin psixiatrı Şəmsinur Hüseynova və digər ziyalılar çıxış edərək valideynləri və uşaqları bu mövzuda geniş maarifləndiriblər. İndi o götürüb deyirlər ki, bu əsl din deyil, əsl din operisidir. Əsl din deyil deyəndə mən danışdığımda bir gerçəklik, əsl din kimi ortaya qoyduğumda bir ağla batan şey görməmişəm. Ya o bir başkasının da dediyində bir ağla batan şey yoxdur, ya bu bir tərəfdən nə bilim. Hamısı deyir ki, əsl din onunki deyil, mənimkidir. Amma bunun deyənin heç bu əsl din hansıdır? Onun mahiyyətini, məzmununu mənə göstərə bilmir. O alimlərdən, dahilərdən biri deyir ki, sən bana bir istinad nöqtəsi göstər. Mən yer kürəsini yerindən tərpərdim. Yəni, bu yumru bir şeydir, əlimi bura qoymağa bir şey göstər. Mən itəliyim o tərpənsin yerindən. Yəni, bu dinlə ona görə mübahisə doğurur ki, ona görə mübahisə doğurur ki, burada heç bir istinad nöqtəsi yoxdur. Bəli, məntiq yox.